Milli məclisin sədri Sahibəqəfərova Macaristanın baş naziri Viktor Orbánla görüşüb. Görüşdə Macaristanla Azərbaycan arasında enerji sahəsində də geniş əməkdaşlıqdan danışılıb. İki ölkə arasında parlamentlər arası əlaqələrə toxunan Sahibəqəfərova diqqətə çatdırıb ki, həm Azərbaycan, həm də Macaristan parlamentlərində qarşılıqlı parlament dostluq qrupları fəaliyyət göstərir. Deputatlarımız beynəlxalq parlament təşkilatlarında uğurla əməkdaşlıq edir. Qeyd edib ki, Azərbaycan Cənubi Qafqazın böyük bir iqtisadi mərkəzidir. Görüşdə iki ölkə arasında münasibətlərin bundan sonra da inkişaf edəcəyinə əminlik ifadə olunub. Tərəflər maraqlandıran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Daha sonra Milli Məclisin sədri Sahibəqəfərovun başçılığı ilə Macaristanda səfərdə olan Azərbaycan parlament nümayəndə heyətinin üzvləri ölkəmizlə parlamentlər arası dostluq qrupunun üzvləri ilə görüşüblər. Macaristan-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Attila Tilki bu səfərin parlamentlər arası münasibətlərin inkifasına dəyərli töhfə verəcəyinə əminliyini bildirib. Milli Məclisin sədri Macaristan hökumətinə Macaristanlı deputatların 44 günlük Vətən müharibəsi dövrüdə daxil olmaqla Azərbaycanın haqlı və ədalətli mövqeyini dəstəklədiyinə görə təşəkkürünü bildirib. Macaristanda rəsmi səfərdə olan Milli Məclisin sədri Sahibə Qəfərarovun başçılığı ilə Azərbaycan parlamentlərinin nümayəndə heyəti Türk Şurasının Budapeştdəliyinin ofisində 2021-ci il Nizami Gəncəvi ilinə həsr olunmuş tədbirdə iştirak edib. Tədbiri Türk Şurasının Budapeşt ofisinin rəhbəri Yanosh Havari açaraq, Türk Şurası çərçivəsində əməkdaşlıqdan bəhs edərək Macaristanın bu qurumda müşahidəçi qismində fəaliyyəti ilə bağlı fikirlərini bölüşüb. Milli Məclisin sədri vurğulayıb ki, türk dilli ölkələrin parlament assambleyası xalqlarımız arasındakı mədəni düdəməkdaşlığın dərinləşməsi üçün son dərəcə vacibdir. Türk dilli ölkələrin parlament asambleyasında müşahidəçi statusuna malik olan Macarıstanın bu qurumla inteqrasiyası dərinləşdikcə xalqlarımız bir-birinə daha da yaxınlaşacaq. Sonra tədbirdə Nizami Gəncəvinin Macarıstanda dərrc olunan və daha Azərbaycan şairinə həsr olunan kitabın tərcüməçisi Laura Pal, Peribendik və digərləri çıxış edib. Nizami Gəncəvinin xatirəsinə həsr olunmuş proqram nümayiş etdirilib.